ve her zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq. Cənab Prezident, bugün siz eyni zamanda Ordubad Dəmir Yolu stansiyasında yaradılan şəraitlə tanış oldunuz və adını elə siz özünüz qoyduğunuz Zəngəzur dəhlizinin həyata keçirilməsində bu stansiyanın rolu necədir? Ümumiyyətlə, işlərin gedişi ilə bağlı nə deyə bilərsiniz? Mən təsadüfən Ordubad Dəmir Yolu stansiyası ilə tanışlığa gəlməmişəm, çünki bunun da çox böyük mənası var, rəmzi mənası var. Bu yaxınlarda buradan hardasa 50-60 kilometr uzaqlıqda yerləşən Mincivan qəsəbəsinin dağılmış ermənilər tərəfindən dağılmış dəmir yolu stansiyasında baxış keçirdim. Orada dəmir yolu mövcud deyil. Mənfur düşmən bütün deməli dəmir yolun infrastrukturunu dağıdıbdır, talan edibdir. Və orada bir mərkəz olacaq, burada bir mərkəz olacaq və Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir, hansı ki açılmalıdır və açılacaqdır. Və bildiyiniz kimi 10 noyabr birgə bəyanatda bu təsbit edilib. Ondan sonra fəaliyyət göstərən Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərin maviləri səviyyəsində keçirilmiş işçi qrup iclaslarında da artıq bu məsələ ilə bağlı çox ciddi addımlar atılır. Və əminliklə deyə bilərəm ki, dəmir yolu, dəhlizi açılacaqdır. Heç kimdə bu haqda şübhə olmasın. Və əlbəttə ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək. Bildiyiniz kimi, Xoraziz-Ağbənd dəmir yolunun təməl daşını mən qoydum. Burada çatışmayan 15-16 kilometrlik hissə inşa ediləcəkdir. Ordubaddan Ermənistan sərhədinə qədər və Naxçıvan dəmir yolu fəaliyyət göstərir. İndi həm sərnişinlər, həm yük daşımalar həyata keçirilir. Yəni Azərbaycan ərazisində Xoraziz-Ağbənd dəmir yolu tikiləndən sonra bütün infrastruktur yaradılacaqdır. O ki, qaldı Ermənistan ərazisində olan hissəyə, bildiyiniz kimi Ermənistan dəmir yolları anlayışı yoxdur. Rusiya dəmir yolları bütün Ermənistan dəmir yollarına sahibdir. Ona deməli məxsusdur Ermənistan dəmir yolları. Ona görə biz bu məsələni daha çox Rusiya tərəfi ilə müzakirə edirik. Və Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır. Və əminəm ki, bu olacaqdır. Məndə heç bir şübhə yoxdur. Və bir də demək istəyirəm ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək və əlindən gələni edəcək ki, bu layihənin həyata keçirilməsində heç bir problem olmasın. Cənab Prezident, bugün ölkəmizin həyatında çox tarixi və əlamətlər bir gündür. Bugün Ulu Öndərin doğum günüdür. Siz bugün səhər Ulu Öndərin məzarını ziyarət etmişsiniz. Burada Naxçıvanda isə babanızın məzarını ziyarət etmişsiniz. İstərinizi istərdik bölüşəsiniz bizimlə. Bilirsiniz, tarixi zəfərdən sonra bu atamın birinci doğum günüdür. Ona görə mən hesab etdim ki, ənəvi olaraq onun məzarını ziyarət edəndən sonra onun vətəninə gəlim, Naxçıvana gəlim. Hesab edirəm ki, bu səfərin çox böyük rəmzi mənası var. Mən qeyd etdiyim kimi 15-ci dəfədir ki, Naxçıvana gəlirəm, amma ilk dəfə mayın 10-unda Naxçıvandayam və bu doğum günündə mütləq burada olmalıyım. Və babam Əlirza Əliyevin məzarını ziyarət etdim. Əlirza Əliyev və mənim nənəm İzzət xanım Azərbaycan xalqına dahi şəxsiyyət bəxş etmişdilər. Heydər Əliyev kimi dahi şəxsiyyət bəxş etmişdilər ki, nəinki Azərbaycan hüdudları çərçivəsində, dünya miqyasında böyük hörmət qazanmış və müstəsna xidmətlər olmuş şəxsiyyətdir Heydər Əliyev. Və Heydər Əliyev həyatda nə əldə edibsə, öz biliyi, bacarığı, zəkası və fədakarlığı nəticəsində əldə edib. Və bütün dövrlərdə xalqımıza
ləyaqətlə xidmət edib. Məhz onun rəhbərliyi altında Azərbaycan 70-ci illərdə ayağa qalxdı. Ən geridə qalmış müttəfiq Sovet Respublikasından ən qabaqcıl Respublikaya ucaldı. Onun rəhbərliyi altında, bax, burada Naxçıvanda Naxçıvanlar erməni işğalının qabağını ala bildilər. Çünki mənfur düşmənin niyyətləri də, məhz siyasəti də oydu ki, Naxçıvanı da işğal etsinlər. Bu artıq onların növbəti işğal planı çərçivəsində idi. Və bu təhlükə var idi, bu təhlükə çox ciddi idi. Azərbaycana o vaxt heç kim kömək eləmirdi və Azərbaycanın ordusu yox idi, silahlı qüvvələri yox idi. Naxçıvan Muxtar Respublikası Azərbaycanın əsas hissəsi ilə deməli, əlaqəni itirmişdi. Ermənilər Naxçıvanı blokadaya almışlar. Üç tərəfdən Naxçıvan Ermənistanla əhatə olunur. Və belə bir vəziyyətdə Naxçıvanı qorumaq, müdafiə etmək və düşməni yerinə oturtmaq Ulu Öndərin müstəsna xidmətlərindən biridir. Və əlavə də deməliyəm ki, o vaxt hakimiyyətdə olan AXC müsafa cütlüyü bütün imkanları səfərbər etmişdi ki, Naxçıvanda Heydər Əliyevi devrilsinlər, öz deməli, marionetlərini gətirsinlər və faktiki olaraq Naxçıvanda ermənilərə bağışlasınlar. Onlar buna da hazır idilər, təki Heydər Əliyev faktoru Azərbaycan siyasətindən götürülsün. Ancaq Ulu Öndərin qətiyyəti, cəsarəti, siyasi müdrikliyi, Naxçıvanların fədakarlığı bütün bu planları ermənilərin və AXC müsafa planlarını alt-üst etmişdir və Naxçıvanı Heydər Əliyev qorumuşdur. Necə ki, ondan sonra Azərbaycanı böyük bəlalardan qoruya bildi. 93-cü ildə ölkəmiz demək olar ki, parçalanırdı, vətəndaş müharibəsi gedirdi və məhz Heydər Əliyevin fəaliyyəti nəticəsində biz bu ağır sınaqdan üzü ağ çıxa bildik və məhz bugünkü zəfər, bax, o vaxt o zəfərin təməli qoyulmuşdur. Və bugün burada olmağımın xüsusi rəmzi mənası var. Naxçıvan bizim əziz diyarımızdır, Heydər Əliyevin vətənidir. Hər bir azərbaycanlı üçün əziz doğma diyardır və Naxçıvanın inkişafı, çiçəklənməsi artıq reallıqdır. Bu reallığı biz özümüz yaratmışıq və bugün Ulu Öndərin xatirəsinə verilən ən böyük diqqət məhz özünü bax, bu inkişafda təcəssüm etdirir. Cənab Prezident, növbəti sual Dağlıq Qarabağla bağlıdır. Bəzi ölkələr və xarici idarələr deyirlər ki, Dağlıq Qarabağ münaqişəsi həll olunmalıdır. Siz dəfələrlə qeyd edibsiniz ki, Dağlıq Qarabağ münaqişəsi artıq həll olunubdur. Bu cür bəyanatlara sizin münasibətinizi bilmək istərdim. Mən bir də demək istəyirəm ki, dəfələrlə bunu demişəm müharibədən sonra ki, Dağlıq Qarabağ münaqişəsi həll olunub. Azərbaycan bu münaqişəni tək başına həll edib, həm döyüş meydanında və ondan sonra masa arxasında. Döyüş meydanında qazanılmış qələbə düşməni məcbur etdi ki, ağ bayrağı qaldırsın və təslim olsun, kapitulyasiya aktına imza atsın və noyabrın 10-da imzalanmış sənəd məhz Ermənistanın kapitulyasiya aktıdır. Azərbaycan ərazisində Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur. Münaqişə öz həlini tapıb və hesab edirəm ki, bu məsələyə qayıtmaq əbəsdir. Hər halda müharibədən sonra keçən dövr ərzində bunu göstərir. Əgər kimsə hesab edir ki, Dağlı Qarabağ münaqişəsi həll olunmuyub, bu onun öz problemidir, bir. İkincisi, bu çox təhlükəli yanaşmadır. Əgər bu münaqişə həll olunmuyubsa, onda bu münaqişənin həlli necə olmalıdır? O deməkdir ki, noyabrın 10-da imzalanmış bəyanat qüvvəsini itirib, yəni, mən bunu belə başa düşə bilərəm. Noyabrın 10-da faktiki olaraq de-facto münaqişənin həlli ilə bağlı sənəd imzalandı. Və bu təkcə atəşkəs haqqında sənəd deyil. Bəziləri bunu belə qələmə vermək istəyir. Açsınlar gözlərini, baxsınlar orada neçə maddə var. Atəşkəs haqqında sənəddə bir maddə olur, atəşkəs və salam. Orada bir çox maddələr var.
Bir çox məsələləri əhatə edən məsələlər var. O cümlədən kommunikasiyaların açılması. Münaqişə həll olunmuyubsa, hansı kommunikasiyaların açılmasından söhbət gedə bilər? Münaqişə həll olunmuyubsa, nə üçün onda Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri görüşürlər, razıqa gəlirlər? Əgər münaqişə həll olunmuyubsa, münaqişə həll olunur. Bu bir və hesab edirəm ki, bu məsələ ilə məşğul olmuş tərəflər və bu məsələ ilə məşğul olmaq istəyən, bilmirəm nəyə görə, ölkələr bunu nəzər alsınlar. Çünki bəzən buradan dünyanın o başında yerləşən ölkələr bizim münaqişə ilə bağlı, yaxud da ki, Azərbaycanda gedən proseslərlə bağlı bəyanatlar verirlər. Bu qəbul edilməzdir. Məsəl üçün, Kanadanı mən misal gətirə bilərəm. Bu yaxınlarda mənə məlumat verildi ki, Kanadanın Xarici İşlər Nazirliyi Azərbaycanla bağlı, bizim daxili işlərimizlə bağlı bəyanat verir. Nə haqqı var? Kim buna belə bir haqq verir? Özünü nə sayır Kanada? Bəlkə bu super dövlətdir, biz bilməmişik. Bu bəlkə ikinci Lüksemburqdur, ikinci super dövlət yaranır, bu bilməmişik. Otursun, öz işləri ilə məşğul olsun. Fransa Xarici İşlər Nazirliyinin bəyanatını da mən rədd edirəm. Bu qəbul edilməzdir. Biz dəfələrlə Fransa tərəfinə öz iradlarımızı bildirmişik ki, əl çəkin bizdən. Gedin, öz işləri ilə məşğul olun. Yoxsa Fransa Senatının sədri gəlir İrəvana, orada bəyanat verir ki, Fransa Senatı Dağlı Qarabağı tanıyacaq. Biz Fransanın hökumət orqanlarına bu məsələ ilə müraciət edəndə, öz etirazını bildirəndə bizə deyirlər ki, fikir verməyin. Bu, qanunvericilik orqanıdır, hakimiyyətin mövqeyini əks etdirmir. Yaxşı, bəs Xarici İşlər Nazirliyi, o da mı əks etdirmir hökumətin mövqeyini? Bu nə bəyanatlardır? Geçsinlər, öz işləri ilə məşğul olsunlar. Bu, hərbi qənimət parkı ilə Azərbaycana qarşı aparılan çirkin kampaniya son qoyulmalıdır. Fransa muzeyində Əl-Cəzair Milli Müqavimət Hərəkatının öndərlərinin, öldürülmüş öndərlərinin kəllələri nümayiş etdirilir. Bir gedin, baxın, güzgüyə baxın. Neçə dəfə mən bunu deməliyim? Jurnalistlərə, xarici jurnalistlərə deməliyəm, xarici siyasətçilərə deməliyəm. Mən deyəcəm, mən susmayacağım. Amma onlar da öz işləri ilə məşğul olsunlar, öz problemləri içində çabalayırlar. Min cürə problemləri var. Azərbaycanda bütün proseslər müsbət istiqamətdə gedir. Ona görə bir də demək istəyirəm ki, əgər bütün ölkələr öz işləri ilə məşğul olsalar və bizim işimizə müdaxilə etməyə cəhd göstərməsələr, işlər yaxşı gedəcək və bizim münasibətlərimizdə heç bir problem olmayacaq. O ki, qaldı ki, bəzi siyasətçilər Dağlı Qarabağın olmayan, deməli, qurumun statusu haqqında danışırlar. Onu da mən demişəm. Əgər kimsə bizim ərazimizdə yaşayan ermənilərə status vermək istəyirsə, mən etiraz eləmirəm. Amma öz ölkəsində onlar üçün yaxşı bir yer seçsin. O yerlər artıq çoxdan erməni diaspor tərəfindən zəbt edilib. Orada bir muxtariyyət versin, ya müstəqillik versin. Amma Azərbaycanda yox. Azərbaycanda bu olmayacaq. Kim nə deyirsə desin. Ona görə məsləhət görürəm ki, bizi əsəbləşdirməmək üçün və münasibətlərimizi gərginləşdirməmək üçün nə status haqqında, nə münaqişə haqqında hər hansı bir açıqlama verilməsin. Veriləcəksə, cavablarını da alacaqlar. Cənab Prezident, mayın 8-də Şuşanın işğalı günü Ermənistanda bəzi iqtidar və müxalifət qüvvələri Şuşanın qaytarılmasıyla bağlı bəyanatlar verdilər və revanşist fikirlər səsləndirdilər. Siz dəfələrlə qeyd edibsiniz ki, əgər onlar revanşist addımlar haqqında düşünsələr, darmadağın ediləcəklər. Bu bəyanatla münasibətinizi bilmək istərdim. Mənim sözüm yerindədir. Əgər onlar bu bəyanatlardan hansısa praktiki əməllərə keçsələr, dərhal məhv olunacaqlar. Heç kim onları müdafiə eləyə bilməz, heç kimə də bel bağlamasınlar. Onlar uzun illər öz dırnaq arası müzəffər və güclü ordusu ilə öyünürdülər. Ermənistanda nə güc var, nə iradə var, nə hər hansı bir mənəvi haqq var ki, revanşist fikirlərlə yaşasın. O onlar üçün özünə qəsddir.
Ve eğer bir de demez, biz hala ki bu beyanatları izleyirik Ermenistan'da, hem iktidar hem muhalefet, demek olar ki bütün siyasetle meşgul olan ünsürler Şuşa'nın kaytarılmasıyla bağlı, Hadrut'un kaytarılmasıyla bağlı fikirler seslendirirler. Biz hala ki temkinli gösteririk ama odla oynamasınlar. Onlar bizim yumruğumuzu görürler. O yumruk yerindedir. Ve hiç kim bizim kabağımızda durabilmez. Eğer zerre kadar biz tehlike görsek, zerre kadar, derhal onları mahvedecek. Öyle yerindece mahvedecek. Onlar da bunu bilirler. Gücümüz de var, irademiz de var, cesaretimiz de var. Yerindedir. Yumruk da yerindedir. Çok sağ olun Cenab-ı Prezident. Sorularınızı cevaplandırdığınız için. Sağ olun. Sağ olun. Sağ olun.